Qiymətə diqqətlə baxın. 3 otaqlı 65 min manat. Yeni təmirdən çıxıb, təmirimiz ideal. Qonaq otağımız, balkonumuz Qurtuluş yaşayış kompleksində. 2 dənə yataq otağımız, qonaq otağımız, mətbəximizin yeri mərmərdir. Bir dənə göstər zəhmət olmasa. Yeri mərmərdir, alt istif olan təchiz olunub. Bəli? Hə, 55 kvadrat metrdir. 65 min manat start qiymətimiz, yeni təmirdən çıxıb. Təmirimiz də göründüyü kimi həqiqətən əla təmir olunub. Bu bir yataq otağımızdır. İndi isə keçirik ikinci yataq otağına. Qurtuluş yaşayış kompleksində 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bu uşaq üçün nəzərdə tutulub yataq otağı. Mənzilimizin giriş qapısı dəyişilib, seyf qapı qoyulub. Qapıdan girən kimi bura şkaf üçün nəzərdə tutulub. Mətbəximiz yer mərmərdə, alt istifonla təchiz olunub. Bu da sanitar qovşağımız, sanitar qovşağımızın da yeri mərmərdir. İstifonla təchiz olunub. Şəhərcinin tam mərkəzində mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi daimidir. Qazımızın da xətləri çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.